Bir sıra dövlət qurumları bayram günlərində adi qaydada işləyəcək. Bunlar sırasında əhaliyə kommunal xidmətlər göstərən qurumlar da var. İnsanların enerji və qaz təminatında hər hansı çətinlik olmaması üçün müvafiq təşkilatlar gücləndirilmiş rejimdə çalışacaqlar. Bayram günlərində Azərqaz İstehsalat Birliği adi iş rejimində fəaliyyətini davam etdirəcək. Mart ayının 20-sindən 28-inə qədər, bura martın 20-si və 27-si də daxil olmaqla biz öz iş rejimimizi davam etdirəcəyik. Bugündən etibarən artıq Azərqaz İstehsalat Birliyində vətəndaşların fiziki formada qəbulu da dayandırılıb və vətəndaşlarla artıq elektron telefon rabitəsi vasitəsilə əlaqələr həyata keçirilir. Bu müraciətlər bu formada qəbul olunur. Biz abonentlərimizdən xahiş edirik ki, ümumiyyətlə Azərqaz İstehsalat Birliyinin xidmətləri barədə hansısa bir məlumatları əldə etmək istəyirlərsə, bundan sonra Facebook, eləcə də Instagram səhifələrimizə daxili elektron poçtaya yazmaqla müraciətlərini edə bilərlər. Daim günün 24 saatı aktiv rejimdə çalışan Azərqaz İstehsalat Birliyinin çağrı mərkəzinin WhatsApp nömrəsi var. 077-3-104-104 sayılı WhatsApp nömrəsidir. Yaza bilərsiniz, səsli, görüntülü mesajlarınızı göndərə bilərsiniz. Tüm Bakı şəhəri, ətraf kənd qəsəbələri, regional enerji təsisat idarələri, elektrik şəbəkələri cüzləndirmiş iş rejimində çalışacaqlar. Yəni, bütün strukturlar iş rejimindədir, 24 saat xidmət göstərir. Bütün yarım stansiyalarımız həm dezinfeksiya olunub, həm bütün mərkəzi aparat, regional enerji təsisat idarələrinin inzibati binaları, rayon elektrik şəbəkələrinin inzibati binaları dezinfeksiya olunub, yarım stansiyalar təftiş olunub, tam 24 saat dayanıqlı keyfiyyətli elektrik enerjisi təminatına hazırdır. Facebook səhifəmiz, Instagram səhifəmiz xüsusilə də yeni bir nömrə açılıb WhatsApp vasitəsilə və bağlantı olaraq istehlakçılarımıza xidmət göstəriləcəkdir. 24 saat fasiləsiz olaraq elektrik enerjisini istehsal edib onun ötürülməsini həyata keçirən Azərenerji Açıq Səhmdar Cəmiyyəti Novruz bayramı günlərində də adi qaydada işini davam etdirəcək. Zaten Azərenerji hər zaman gücləndirilmiş iş rejimində fəaliyyət göstərir. Sadəcə olaraq əvvəllər bayram günlərində gücləndirilmiş növbəçilik prinsipi ilə fəaliyyət göstəridiksə, bu bayramda koronavirus təhlükəsi ilə bağlı Nazirlər Kabineti yanında operativ qərargahın qərarına əsasən bir çox qurumlar kimi əməkdaşlar tətilə getməyəcək və tam şəkildə işə çıxacaqlar. Eyni zamanda Nazirlər Kabinetinin yanında operativ qərargahın tövsiyələrinə uyğun olaraq bütün gigiyenik və dezinfeksiya tədbirlərinə əməl ediləcək. Azərsu Açıq Səhmdar Cəmiyyəti də əhalinin rahatlığı üçün bayramda fəaliyyətini davam etdirəcək. Novruz bayramı günlərində Azərsu Səhmdar Cəmiyyəti xüsusi iş rejimində çalışacaq. Əhalinin fasiləsiz və dayanıqlı içməli suya təmin olunması məqsədi ilə işçilərimiz iş başında olacaqlar. Bu günlərdə heç bir planlı su kəsintisi olmayacaq. 955 saylı qaynar xəttimiz, eləcə də Skype üzərindən və onlayn chat üzərindən bizim birbaşa müraciətlərimiz açıq olacaq. Vətəndaşlar su problemi, kanalizasiya xidmətlərinə bağlı problemi olan insanlar çox rahat şəkildə müraciət edə biləcəklər. 955 saylı zəng mərkəzimiz 24 saat fasiləsiz fəaliyyət göstərəcək. Bizim yerli su kanal idarələrimizdə gücləndirilmiş iş rejimində çalışacaqlar. Qəza briqadalarımız 24 saat fəaliyyət göstərəcək. Hər hansı bir su qəzası və ya da kanalizasiya tutulmasının qısa müddətdə operativ aradan qaldırılması ilə bağlı tədbirlərimiz olacaq. Artıq pandemiyaya çevrilmiş koronavirus infeksiyası ilə əlaqədar Nazirlər Kabineti yanında operativ qərargahın təlimatlarına və göstərişlərinə uyğun olaraq biz xüsusi rejimdə çalışacağıq və əsas məqsəd əhalinin su təchizatının dayanıqlılığını və təhlükəsizliyini təmin etməkdir. Novruz bayramı günlərində Fövqəladə Hallar Nazirliyi də tam gücü ilə işləyəcək. Qeyd edim ki, koronavirus xəstəliyinin yayılmasının qarşısını alınması məqsədi ilə Azərbaycan hökuməti tərəfindən aparılan profilaktik tədbirlərlə əlaqədar Azərbaycan Respublikası Nazirlər Kabinetinin verdiyi qərara uyğun olaraq Fövqəladə Hallar Nazirliyi şənbə və bazar günləri, habelə Novruz bayramı günlərində adi iş rejimində çalışacaq. İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi vətəndaşların icbari tibbi sığorta ilə bağlı müraciətlərinə baxılmasını səmərəli təşkili, əhaliyə göstərilən xidmətlərin effektivliyinin artırılması, eləcə də agentliyin səlahiyyətinə aid olan məsələlərə operativ baxılması məqsədi ilə 1542 nömrəli çağrı mərkəzini istifadəyə verib. Çağrı mərkəzi Novruz bayramındakı qeyri-iş günlərində də işləyəcək. Banklar isə bayram günlərində işləməyəcəklər. Mərkəzi Bankın məlumatına görə, bank xidmətlərinin göstərilməsi zamanı canlı təmasın minimuma endirilməsi məqsədi ilə Novruz bayramı günlərində kommersiya bankları fəaliyyət göstərməyəcəklər.
Lakin ixrac və idxalın fasiləsizliyini təmin etmək üçün hüquqi şəxslərə hesablaşmalar, vergi, rüsum və digər dövlət ödənişləri ilə bağlı əməliyyatlar üzrə elektron əsasda xidmətləri davam etdirəcəklər.